20 aprel tarixində Marinyor rayonunun Kirovka kəndinin adını dəyişdirilməsi üçün meriyə əməkdaşları yerli sakinlərlə növbəti görüş keçirdilər. Görüşdə sakinlər kəndlərinin adının Mamey olmasını tələb etdilər. Amma yerli hakimiyyət nümayəndələri Mamey adının verilməsi versiyasının uyğun olmadığını bildirdilər və əlavə etdilər ki, meriyanın onlara təqdim etdiyi Mtsvani Qoro və yaxud Meqobroba adlarından birini seçə bilərlər. Müzakirələrdən sonra əhali onlara ən uyğun olan adı Göytəpə olduğunu dedilər və həmin adın da qoyulmasını istədilər. Ancaq sakinlər istəyirlər ki, həmin ad Azərbaycan dilində yazılsın və başqa dilə tərcümə edilərək yazılmasın. Bugünkü görüşdə qərar verildi ki, kəndin adı haqqında dəyişdirilmək, nə tər ki, köynə adı Kirovka olub, o adı aradan götürülür. Götürür daha doğrusu. Devlet belə qərara gəldi. Cəmaat da ki, kəndin adı olsun Göytəpə. Onunla da razılaşdıq. Getdilər, dedilər ki, gedək yuxarıda məsləhətləşə. Bizim xahişimiz odur ki, Göytəpə olsun, Göytəpə yazılsın. Çünki dədə-babadan bu kəndin simvolu olub Göytəpə. Bax, onunla əlaqədar bizim də xahişimiz oydu ki, bugünkü görüşün də məqsədi ondan ibarət idi ki, Göytəpə olsun. Onlar da kibir çərəli sürdülər. Ən çox Göytəpənin üstə dayandıq. İndi belə də baxaq, nəticəsi nə olacaq. Biz istəyirdik ki, Göytəpə yazılsın bizim türk hərfindən. Göytəpə. Ki, lap gürcü hərfindən yazılsın, Göytəpə yazılsın. Ən gözəli odur ki, adı olardı. Cvani Qori deyirlər, o biraz uyğunsuz olur. Bax, ona görə də indi Göytəpə yazılsa daha gözəldir. Ona görə Göytəpə adının üstündə durduq ki, bizim tarixən, bizim kəndimizin adı tarixən. Qabaqca indi bundan əvvəl Mamey idi adı. Sonra Kiro qoydu, Bolşeviklər gələndən sonra. Ondan qabaq Göytəpə olub. Məsəl ki, 100 il bundan qabaq Göytəpə olub. Göytəpənin əlbəttə özəlliyi. Özəlliyi ondan ibarətdir ki, elə o bizim təpə göy-göy olur. Bütün yay, qış, bütün fəsillərdə. Elə də istəyirik ki, nələ həmən ad yenə də dursun. Biz istəyirik ki, Göytəpə bizim Azərbaycan dilində yazılsın. Yəni, başqa dilə tərcüməsi yazılmasın. Yerli icra nümayəndəsi qərar verdi ki, biz bunun ikisini də yazıb göndərəcəyik. Onu biz bu saat deyə bilmərik, orada yaqın görək razılaşacaqlar. Biz deyəcəyik ki, məsələn, xalq istəyir ki, bunun adı Göytəpə yazılsın. İndi onun qərarı onlar verəcəklər. Yəqin ki, Göytəpə də yaza bilərlər, amma yaza bilməsələr bizə geri qaytaracaqlar. 18 aprel tarixində keçirilmiş bələdiyyə məclisinin iclasında Marinyolidə Sovet dövründən qalmış kəndlərin adlarının dəyişdirilməsi məsələsi müzakirə olunub. Bələdiyyə məclisi aparatının rəhbəri Nino Beridzin sözlərinə görə adları meriyədə yaradılmış xüsusi komissiya əhali ilə birlikdə seçib. Kirovka ilə birlikdə Şamiyani kəndinin də adının dəyişdirilməsi və Yuxarı Şulaver adlandırılması planlaşdırılır. Yerli özün dairə coğrafi obyektlərin adlandırılması üzrə hökumət komissiyasının təsdiq aldıqdan sonra dəqiq qərar qəbul edəcək.